Kişi simic oldusa apar qaytar. Bunu Yenicə Nöqtəzə açıqlamasında tanınmış aparıcı Rövşanə Ağasəf qızı ailədə büdcəyə nəzarətlə bağlı verilən suallara cavab olaraq bildirib. Aparıcı kişilərlə bağlı qalmaqallı fikirlər səsləndirib. Belə fikir var ki, pulu qazanmaq asan, xərcləmək çətindir. Baxırsan, qadın var, gəlirini çıxarını düzgün bölə bilmir. Üst-üstə geyimlər, soyducusunda yeyinməyəcək istifadə olunmayacaq ərzaqlar. Qardrobunda bir-birinə bənzəyən geyim dəstləri oxşar ayaqqabılar. Nə olub? Məcər dünyanın axırıdır. Yavaş-yavaş xəclə də. Mənə elə gəlir ki, hər bir qadın yığımcıl və yaxşı mənada biraz simic olmalıdır. Amma mütləq ehtiyatlı olsun gərək. Kiməsə borca getməsin, möhtac qalmasın. Eləsi var ki, var yoxunu qoyur bəhsə-bəhsə kreditə girir. Flankestdə var, məndə də olsun. Bunun bir adı var, görməmişlik. Həməşə pul qazanmaq olmur, bunu unutmaq olmaz. Kişilərə gəlincə, səxavət onların üzünü ağ edən cəhalətdən biridir. Kişi simic oldu, apar, qaytar. Əl açıq kişiyə yaraşıq verir. Kişi xərcləsin, qadın yıxsın. Əlini cibinə aparmayan kişidən adama ər olmaz. Pulu xərcləməyə tək pul yox, həm də ürək lazımdır. Ürəksiz kişidən sevgi filan ruh da gözləməyin.